Əziz İslam peyğəmbəri Hazreti Muhammed sallallahu aleyhi ve sellem kəlamlarının birinde buyurur: "Fauqa kulli zi birrin birrun." Hər bir yaxşılıqdan üstün digər bir yaxşılıq var. Hər hansı bir yaxşılığa biz işarə eləsək ki, bu yaxşı işdir, bu dəyərli işdir, ondan da bir üstün yaxşılıq tapılır. Bu mümkündür. Hətta yuqtəl fi səbilillah. Həzrət buyurur ki, amma Allah yolunda şəhid olmaq, Allah yolunda öldürülməkdən daha yaxşı bir şey yoxdur. Ondan üstün bir dəyər yoxdur. Fəizə qutilə fi səbilillah fəlleysə fəvqəhu birrun. İnsan Allah yolunda öldürülərsə da bundan üstün bir yaxşılıq yoxdur. Bundan üstün bir dəyər yoxdur. Xoş o kəslərin halına ki, şəhadətlə dünyadan köçürlər. Bilirsiniz, onsuz da insan gec-tez dünyadan köçməlidir. Ölüm hamı üçün qeydə alınıb, hamı üçün nəzərdə tutulub, ölümsüz şəxs yoxdur. Hətta insanların, məxluqatın, bəşəriyyətin ən üstünü olan Peyğəmbərə Quran buyurur ki, innəkə məyyit, sən öləcəksən. Yəni, sən də qalası deyilsən bu fani dünyada. Ona görə nə yaxşıdır ki, insan elə onsuz da öləcək, şəhadətlə dünyadan keçsin və şəhid olaraq dünyasını dəyişsin. Əleyhissalam buyururdu ki, Əyyühənnas, innəl məvtə la yafutuhul muqim və la yuqcizuhul harib. İnsanlar, ölüm elə bir şeydir ki, nə onu gözləyən, nə də ondan qaçan onun qarşısını ala bilməz. Hər bir halda ölüm insanın sorağına gəlir. Leysə anil mauti məhisun. Ölümdən qaçmağa bir yer yoxdur. Ölümdən qurtuluş yoxdur. İnsan hansısa vasitələrlə ölümdən xilas eləsin, bu mümkünsüzdür. Və mən ləm yamud yuqtəl. Hətta insan öz adi şəraitdə ölməsə də öldürüləcək. Yəni, ola bilər insan adi şəraitdə ölməsin, yəni xəstələnərək, ya hansısa bir hadisə ucbatından, ürək keçməsindən filan, bu kimi hadisələrdən ola bilər ölməsin, amma öldürüləcək, məsələn, ya öldürüləcək, ya öləcək. Və innə əfzələl məvti əl-qətl, Həzrət buyurur ki, ən fəzilətli ölüm öldürülməkdir, Allah yolunda şəhid olaraq öldürülməkdir. Ona görə insan bəzən qibdə eləyir o şəxslərə ki, dünyanı şəhid olaraq tərk eləyirlər və şəhadət məqamına çatırlar. Allahın şəhidə çox məhəbbəti var. Şəhid şəxs, şəhid olan insan Allah yanında çox əzizdir. Hətta Quran-ı Kərim buyurur ki, وَلَا تَحْسَبَنَّ الَّذ۪ينَ قُتِلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ اَمْوَاتًا. Siz Allah yolunda öldürülənləri meyyit, ölü hesab eləməyin. Bəlhum əhya və əndə Rabbihim yurzaqun. Onlar əslində diridilər və Rəbblərinin yanında ruzilənirlər. Təbii ki, bütün ölənləri biz diri hesab edirik. İslam məntiqində ölüm son demək deyil. Əslində, yeni bir həyatın başlanğıcıdır. Niyə görə bəs Quran məhz şəhidləri diri olaraq təqdim edir? Sözsüz ki, bu dirilik, diriliyin ən, belə deyək, nümunəvi formasıdır. Bu dirilik başqa dirilikdən fərqlidir. Mən belə deyərdim, şəhid daha geniş imkanlara sahibdir. Onun dünyaya əli çatır. Hətta hacət belə istəmək mümkündür şəhidlərdən. Allah şəhidlərin əli ilə insanların hacətlərini belə verir. Ona görə mənası da budur ki, onlar Allah yanında diridilər, onların xüsusi bir həyat sahibidirlər. Baxmayaraq ki, bütün ölülər əslində diri hesab olunurlar. Amma onların sahib olduğu geniş imkanlar, özəlliklər səbəb olur ki, Allah onları xüsusi ilə diri olduqlarını